Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığı ilə Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərinin həlli məqsədi ilə Baş nazirin müavini Şahin Mustafayevin rəhbəri altında işçi qrup yaradılıb. RTV xəbər verir ki, bu barədə Azərbaycan Prezidenti X administrasiyası məlumat yayıb. İşçi qrup Azərbaycanın işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının çərçivəsində fəaliyyət göstərir. İşçi qrupun tərkibində iqtisadiyyat, əmək və əhalinin sosial müdafiəsi, kənd təsərrüfatı, daxili işlər, səhiyyə, elm və təhsil nazirlikləri, Azərenerji Açıq Səhmdar Cəmiyyəti, Azərişıq Açıq Səhmdar Cəmiyyəti, Azəriqaz İstehsalat Birliyi, Avtomobil Yolları Dövlət Agentliyi və digər aidiyyatı qurumlar daxildir. 2023-cü il sentyabrın 20-sindən etibarən işçi qrup tərəfindən aşağıdakı tədbirlər həyata keçirilib. 2023-cü il sentyabrın 22-sində Fövqəladə Hallar Nazirliyi tərəfindən erməni sakinləri üçün 40 tonluq ərzaq məhsulları və gigiyenik vasitələrdən ibarət 2 yük avtomobili və 2 çörək dolu avtomobil fəaliyyətdə olan Ağdam Əsgəran Xankəndi yolu ilə yola salınıb. Erməni sakinlərinin ilkin tibbi yardım və qida ilə təmin olunması məqsədi ilə Fövqəladə Hallar Nazirliyi tərəfindən Ağdam, Füzuli və Kəlbəcərdə 1000 nəfərlik çadır düşərgələri qurulub. Ərazidəki polis qüvvələri, hərbi heyət və mülki işçilər tərəfindən erməni sakinlərə yerlərdə ilkin tibbi yardım və müvafiq dəstək göstərilir. Sentyabrın 21-də Yevlax şəhərində keçirilmiş görüşdən erməni sakinlərinin nümayəndələrinin xahişinə uyğun olaraq ilk növbədə bağçalar, təcili tibbi yardım və yanğın söndürmə xidmətləri olmaqla yanacaq sürtgü materiallarının göndərilməsi təmin ediləcək. Rusiya sürhməramlı qüvvələrinin kontingentinin şəxsi heyətinin istifadəsi, eləcə də sürhməramlıların vasitəsilə mülki əhaliyə çatdırılması üçün Laçın-Xankəndi yolu ərzaq və gündəlik tələbat mallarının keçidi təmin olunur. Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən Ağdam Əsgəran Xankəndi və Laçın Xankəndi yolu ilə ərzaq, dərman preparatları və uşaq qidasından ibarət yüklərin aparılmasına, təşkilatın Bakı və Cenevrə ofislərindən Xankəndidə olan alt ofisinə əlavə heyətin ezam olunmasına şərait yaradılır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin müraciəti əsasında tibbi yardıma ehtiyacı olan şəxslərin Ermənistana təxliyəsi üçün zəruri imkanlar yaradılır.